Yeni Azərbaycan Partiyası Aksu Rayon Təşkilatının video formatta 10-cu hesabat konferansı keçirilib. Hesabat məruzəsi ilə çıxış edən YAP Aksu Rayon Təşkilatının sədri Əli Hüseynov bildirib ki, ölkəmizin siyasi həyatında aparıcı rol oynayan Yeni Azərbaycan Partiyasının yaranması və təşəkkül tapması tariximizdə görkəmli yer tutan Ulu Öndər Heydər Əliyevin adı ilə bağlıdır. Qeyd edib ki, YAP siyasi mübarizələrlə və bir-birini ardıcıl surətdə əvəz edən uğurlarla, nailiyyətlərlə zəngin olan bir yol keçib. Əli Hüseynov deyib ki, YAP Aksu Rayon Təşkilatı 91 ərazi ilk partiya təşkilatında 5370 üzvü birləşdirir. Onlardan 1141 nəfərini gənclər, 2141 nəfərini isə qadınlar təşkil edir. Sonra YAP Aksu Rayon Təşkilatının Nəzarət Təftiş Qrupunun sədri Araz Rəhimovun hesabat məruzəsi dinlənilib. Müzakirələr zamanı çıxış edən YAP Aksu Rayon Təşkilatının Qadınlar Şurasının sədri müavini, Aksu Rayon İcra Hakimiyyətinin başçısının müavini Sevil Mirzəliyeva, YAP Aksu Rayon Təşkilatının Gənclər Birliyinin sədri, Rayon Təhsil Şöbəsinin Metodika Şöbəsinin müdürü Elnur Fərzəlizadə, Çaparlı Ərazi İlk Partiya Təşkilatının sədri müavini, Qarabağ Müharibəsi Əlilləri və Şəhid Ailələri İctimai Birliyinin sədri müavini Allahverdi Qəmbərov, Partiya üzvləri, Rayon Aqsaqqallar Şurasının sədri Seyfəddin Abdullayev, Aksu Şəhər 4 saylı tam orta məktəbin direktoru Günay İnayətova hesabat dövründə görülən işlərdən bəhs ediblər. Konfransda çıxış edən Yeni Azərbaycan Partiyası Mərkəzi Aparatının Təşkilat Şöbəsinin müdiri Əhliman Tağıyev bildirib ki, bugün Yeni Azərbaycan Partiyası ölkənin siyasi sisteminin monolit gücüdür. Yeni Azərbaycan Partiyasının 7-ci qurultayında ölkə prezidenti, partiyamızın sədri cənab İlham Əliyevin proqram xarakterli, müasir dövrün, 44 günlük 2-ci Qarabağ müharibəsində qələbəmizin yaratdığı reallıqları özündə əks etdirən nitqi bütün partiya üzvləri üçün yeni vəzifələr müəyyənləşdirib. Konfransda YAP Aksu Rayon Təşkilatının hesabat dövrü ərzindəki fəaliyyəti qənaətbəxş qiymətləndirilib.